Salamlar sizə xanımlar və bəylər. Bu gün Binəqədidəyik. Prospekt yoluna 100 metrə məsafədə Xırdalan dairəsinə 3 dəqiqə, 4 dəqiqə piyada məsafə, Respublikanskaya 500 metrə məsafədə gözəl bir dənə mənzilimiz çıxıb, full təmirli, 2 otaq, dəyərli izləyəcəyimiz. Kvadrat isə 56 kvadrat. Qiymət şirin qiymət. Bir dənə keçək mənzillə tanış olaq, qiymətini deyəcəm sizə. Salam, hər vaxtınız xeyirli olsun xanımlar və bəylər. Bu gün Xırdalanda deyil. Bu gün Binəqədidəyik. Bir dənə gözəl mənzilimiz çıxıb satışa. İki otaqlı, tam təmirli. Xırdalanda deyil ya, Binəqədi deyil. Respublikanskaya 3 dəqiqəlik piyada məsafə. Prospekt yolunun kənarı. İndi göstərəcəm sizə eyvanı. Bir dənə dəhliz hissəsinə təqdimata başlayaq zəhmət olmasa. Evin əsas giriş hissəsi. Xanımlar və bəylər, salamlar sizə. Yerlər isti döşəmədir. Burada yerləşir hamam, sanuzel, bütün aksesuarları quraşdırılıb, tam qaydasındadır. Səliqəli evdir, fərah ev. Burada yerləşir mətbəx. Bu geniş bir dənə gözəl belə səliqəli mətbəx var. Mətbəx mebelidir. Bax, paltaryan maşın yeri. Bir dənə orada içərini də göstər zəhmət olmasa. Oranı göstər, necə səliqəli evdir. Ya bax, bax orada deyəm də, bax beləsinə öz qapısı da var, müstəqil açılıb bağlanmağa mətbəxin. Gəl bura. Gəl yataq otağından tanış olaq. Bax belə güzgüsü var. Səliqəli şəkildə. Lüstrdur, pərdədir, təmiridir, ideal şəkildədir. Burada yerləşir bir yataq otağı. 56 kvadratdır xanımlar və bəylər. Zəhmət olmasa gəl qonaq otağını da göstərək. Xırdalan dairəsinə 5 dəqiqə piyada məsafə. Prospekt yolunun kənarı. Respublikanskaya 3 dəqiqə piyada məsafə. Burada da yerləşir bizim gözəl qonaq otağımız. Lüstrdur, televizor TV setinə kimi quraşdırılıb, tam qaydasındadır. Pərdəsidir, hamısı qaydasındadır. Qiyməti isə şirin qiymət deyəcəm. Eyvanda deyəcəm sizə qiyməti. Gəl bura. Sistemi kombidir, iki sürətli liftdir, suyu, qazı, işığı, bütün kommunallar mövcuddur. Bir daha panoramaya bax. Gör necə səliqəli, gözəl panoraması var. Prospekt yolunun kənarıdır. Bax, bax, yolu göstər bir dənə. Bir dənə aşağı göstər. Uşaqlar üçün futbol meydançası kimi hamısı var. Xanımlar və bəylər, start qiymət 105 min manat. 17 mərtəbəli binanın yerləşir 15-ci mərtəbəsində. Sistemi kombidir, iki sürətli liftdir, suyu, qazı, işığı, bütün kommunallar mövcuddur. Kim aldı, səhifədə nömrə var, əlaqə saxlaya bilərsiniz. Səhifəni takip eləməyi unutmayın. Binəqədidən salam.